Salam, bugün mən sizə Asan Login'də video qeydiyyat prosesini göstərəcəm. Asan Login rəqəmsal xidmətlərin vahid giriş sistemidir. Asan Login'də bir dəfə qeydiyyatdan keçməklə, siz bütün digər inteqrasiya olunmuş sistemlərə giriş əldə edirsiniz. Sistemdə qeydiyyat üçün browserin ünvan sətrinə asanlogin.my.gov.az yazıb Enter düyməsini sıxmalısınız. Açılan pəncərədə qeydiyyat düyməsini seçib video qeydiyyata klik edirsiniz. Növbəti mərhələdə şərtlər və qaydalar ilə tanış olduqdan sonra qəbul et düyməsini sıxırsınız. Açılan pəncərədə şəxsiyyətinizi təsdiq edən sənədin tipini seçərək, vəsiqənizin seriya nömrəsi və fini daxil edib irəli düyməsini sıxırsınız. Daha sonra mobil nömrənizi daxil edərək irəli düyməsini klikləyirsiniz. Həmin mobil nömrəyə 5 rəqəmdən ibarət təsdiqləmə kodu göndərilir. Göndərilmiş kodu boş xanaya daxil edib irəli düyməsini sıxırsınız. Açılan pəncərədə əks olunan xanalara şifrə və təkrar şifrəni daxil edirsiniz. Şifrədə ən azı bir böyük, bir kiçik hərf və bir rəqəm olmalıdır. Şifrənizi daxil etdikdən sonra irəli düyməsini klikləyirsiniz. Açılan pəncərədə davam et düyməsini sıxaraq bütün qaydalarla növbə ilə tanış olursunuz. Bəli düyməsini sıxaraq məlumatlarla tanış olduğunuzu təsdiq edirsiniz. Bundan sonra ekrana çıxan sorğuda icazə ver düyməsini sıxaraq mikrofon və kameranın işə düşməsinə icazə verirsiniz. Ekranda özünüzü gördüyünüzə əmin olduqdan sonra video qeydiyyata başla düyməsini klikləyirsiniz. Video qeydiyyat 20 saniyə ərzində aparılır. İlk 12 saniyə ərzində siz özünüzü kameraya doğru tutmalı və ekranın yuxarı hissəsində təqdim olunmuş sualları oxumalı və cavablandırmalısınız. Adınız nədir? Adım Əli. Neçə yaşınız var? 32. Növbəti 8 saniyə ərzində siz şəxsiyyət vəsiqənizin ön tərəfini kameraya doğru tutmalısınız. Video yazıb tamamlandıqdan sonra videonu izlə düyməsini sıxaraq videonu izləmək və ya yenidən video qeydiyyata başla düyməsinə klik edərək yenidən video yazı etmək mümkündür. Yekun versiyanı izlədikdən sonra davam et düyməsini sıxaraq video qeydiyyatı tamamlanmış olursunuz. Müraciət yoxlanıldıqdan və təsdiq edildikdən sonra hesab aktivləşir. Qeydiyyat zamanı daxil etdiyiniz əlaqə nömrəsinə bu barədə məlumat göndərilir.